biz həmişə deyirik ki, o vaxt teatr var idi, o vaxt kino var idi. Deməli, o vaxtı aktyor var idi. Və bu işin ağırlığı, məsuliyyətini bilməlidir. Deyirəm, gəlim sözümü deyim, deməli keçər də. Bəzən də aktrisalarımız bu rolları oynamağa çəkinirlər. Cəmaatın anası bacısı var. Bizi məcbur qalırıq ki, bunu edək. Sizcə hansı daha çətindir? Kino yoxsa teatrda oynamaq? Teatr. Çünki canlı sənətdir. O 3 saat ərzində tamaşaçını inandırmaq həqiqətən qəhrəmanlıqdır. Baxırıq Avropa teatrlarına. Səhnədən su axır, qatar keçir. Adama elə gəlir ki, bu saat hər şey üstünə gəlir. Çox inandırıcı. Biz bunu eləyə bilmirik axı. Biz boş səhnədə bəzən oynayırıq. 2 dənə stol qoy. Mənə olmur, ayıbdır valla. Baxın, bu uğursuz serialların, filmlərin səbəbi nədir? Biz məcburuq ki, az pulla ancaq divan serialları çəkək, oturaq bir evdə. Oradan bayıra çıxmayaq, çünki o birisi tərəfə çıxsaq xərcdir. Hansı rol olub ki, o rolu çox çətinliklə oynamısınız? Dedim, mən kiməm ki, o obrazı canlandırım. Və nə yaxşı ki, o tamaşa mənim üçün bir tramplin oldu. Hansı obrazı heç vaxt həyatda yaşamaq istəməzsiniz? O obraz bir daha kimisə həyatında təkrarlanmasın. Xoş gördük Zemfira xanım. Necəsiz? Xoş gördük. Çox sağ olun. Təşəkkür edirəm. Dəvətə görə də təşəkkür edirəm ayrıca. Buyurun, xoş. Zemfira xanım, elə gəlin filmlərdən, kinolardan və teatrdan bəhs edək. O bir aktrisaların deyimi var, kino aktrisası, teatr aktrisası. Amma peşəkarlar deyir ki, elə aktrisa fərqi yoxdur. Hər bir sahədə uğurlu olub. Bu fikirlə necə razısınızmı? Əslində mən dram kinonu bitirmişəm. İncəsənət institutunun, o vaxt institut gedir də Mirzə Ağayev adına. İndi universitet gedir adı. Dram və kino aktyorluğu fakültəsini bitirmişəm. Kino haqqında da bizim söhbətlərimiz olub. Amma teatr haqqında biz həm praktik, həm söhbət, həm də ki teatrı daha dərindən öyrənmişik. Onu mütləq qeyd etmək lazımdır. Əslində o deyim ki, aktyor həm kinoda və həm teatrda uğurlu olmalıdır. O əlbəttə ki, olmalıdır. Amma bəzən elə olur ki, elə aktyorlar olur ki, yalnız kino fəaliyyəti ilə məşğul olur. Bəzi aktyorlar da olur ki, yalnız teatr fəaliyyəti ilə məşğul olur. Amma əslində aktyor həm kinonu, həm teatrı yaxşı bilməlidir. Sizcə hansı daha çətindir? Kino yoxsa teatrda oynamaq? Teatr. Bəli. Baxmayaraq ki, mən özüm hesab edirəm ki, mən teatr aktrisasıyam. Amma baxmayaraq ki, mənə deyirlər ki, sən kinoda da uğurlusan. Amma əslində mən teatrı daha çox sevdiyim üçün, yəqin özümü orada daha çox görürəm. Çətin, bəli, teatr aktyoru olmaq daha çətindir. Çünki canlı sənətdir. Tamaşaçılarla birbaşa ünsiyyətdir. Və o ünsiyyəti əvvəldən axıra qədər qoruyub saxlamaq həqiqətən qəhrəmanlıqdır. Və o 3 saat ərzində tamaşaçını inandırmaq, hadisələrə, o hekayəyə yaxşı mənada məcbur edib qulaq asdırmaq, baxmaq, əlbəttə ki, aktyordan böyük məharət tələb eləyir və onu da mütləq qeyd etməliyəm ki, çox çətin və böyük sənətdir teatr aktyorluğu. Hansı rol olub ki, o rolu çox çətinliklə oynamısınız? Əslində başlanğıc illərdə, teatrda işlədiyim ilk illərdə çətinliklər olub. Gənc yaşlarımda əlbəttə ki, oynadığım Romeo and Julietta tamaşasında Shakespeare'in Juliettanı oynamışam. Böyük məsuliyyət var idi və nəticə olaraq çox uğurlu oldu. Çünki böyük zəhmət tələb edən bir əsər idi və böyük zəhmət tələb edən iş idi. Nə yaxşı ki, onun öhdəsindən rejissorumuz Hüseyn ağa Atakişiyevin, mərhum rejissorumuz Atakişiyevin onun köməkliyi ilə bu rol ərsəyə gəldi və o mənə inandı, bu rolu verdi gənc yaşlarımda.
Sonra isə o rolla biz nəinki Şəkidə, biz o rolla, o tamaşa ilə daha doğrusu Moskvada çıxış elədik festivalda. Sonra İrəvanda, Şekspir festivalında bu o tamaşa ilə çıxış elədik. Bizim haqqımızda çox gözəl rəylər yazılırdı o vaxtki qəzetlərdə. Və nə yaxşı ki, o tamaşa mənim üçün bir tramplin oldu, o rol. Və sonradan deməzdim ki, mənim üçün çətinlik yaradan rollar oldu. Çünki yaxşı rejissorlarla işlədim, yaxşı əsərlərdə işlədim. Klassik əsərlər özü aktyora imkan verir ki, öz imkanları, aktyor imkanları o əsərdə göstərə biləsən. O yol açır. O barədə o qədər də böyük çətinliyim olmayıb. Hansı obrazı heç vaxt həyatda yaşamaq istəməzsiniz? Nə maraqlı sualdır. Şəhid anası obrazım olub, mənim inanıram tamaşasında. Son tamaşalarımdan biridir, mono tamaşasıdır. İstəməzdim. O obraz bir daha kimisə həyatında, nəinki mənim. Heç bir ananın həyatında o hadisə təkrarlanmasın. Ümumiyyətlə müharibə olmasın. O tamaşanın məsuliyyətini, ağırlığını hiss eləmək, çiynində daşımaq. Bir ara çəkindim, qorxdum. Dedim, mən kiməm ki, o obrazı canlandırım. Sonra fikirləşdim ki, bu bir missiyadır. Qoy mən bu səhnədə hansısa bir missiyanın daşıyıcısı olum və öz hisslərimi onunla biruzə verim, onunla yaşayım səhnədə. Ona görə qərar verdik ki, bu tamaşanı hazırlayaq. Amma o proses çox ağır idi həqiqətən. Və nəticə etibarı ilə də elə tamaşalar var ki, o tamaşada yalnız hansısa bir texnikadan istifadə edirsən, aktyor texnikasından, hansısa bir vəziyyətdən. Amma burada tam 100% hisslərin oynamalıdır. Hisslərin səni o rolu ifadə eləməlidir. Həqiqətən ağır idi. İllər keçir, aktyor, aktrisa daha cəsarətli olur, yoxsa artıq rolları seçməyə başlayır ki, mən bu rolda oynamaram və özünə başlayır bir qadağalar və bir çərçivələr qoymağa? Xeyr. Ümumiyyətlə biz aktyorların seçimi yoxdur. Bizi seçirlər. Bəli. Rejissorlar aktora rolu verir. Yəni biz deyə bilmərik ki, mən bu rolu istəyirəm, bu rolda özümü görürəm, xahiş edirəm ki, mənə bu rolu verin. Bizim o ixtiyarımız, o haqqımız yoxdur. Ona görə hər dəfə teatrda, lövhədə bizim siyahidə, yəni hansısa tamaşanın əmri veriləndə, o siyahıda adımızı görəndə sevinirik. Çünki teatrda oynanılan hər bir rol maraqlı olur aktyor üçün, yenidən işləmək üçün bir stimul yaradır və hər bir rejissor aydın məsələdir ki, sənin təcrübənə sığınır, hansısa bir imkanlarına bələddir və ona uyğun sənə rol verir. Əsas uğur da ondadır. Onun tamaşasının uğurlu olması aktyorun düzgün seçilməsinə bağlıdır. Zəfər xanım, amma bəzən olur ki, elə bir səhnələr, elə bir rollar olur ki, o daha çox cəsarət istər. Bilirik ki, Azərbaycanda həm teatrda demək olar ki, yoxdur. Kinolarda bəzən bu çox vaxtı görürük cəsarətli rolları. Bəzən də aktrisalarımız bu rolları oynamağa çəkinirlər. El qınağına daha çox çəkinirlər. Rolu oynamaqdan çəkinirlər. El qınağından çəkindiklərinə görə həmin rollardan imtina edirlər. Ümumiyyətlə, iki bir fikir ayrılığı. Burada fikir ayrılığı olur. Bir qism deyir ki, bu aktrisadır, bunu oynamalıdır. Bir qism deyir ki, olsun aktrisadır. Yenə də ki, milli mentalitetimizə və dəyərlərimizi önəm verməli. Və sizcə necə olmalıdır? Əslində mən milli dəyərlərə, milli mentalitetə sığınan adamam və düşünürəm ki, o çərçivədə rol verilməlidir. O çərçivədə film təqdim olunmalıdır. Amma
bir istisnalar var ki, belə bəzi filmlər var ki, onlar festival üçün işlənilir, çəkilir və ora təqdim olunmaq üçün çəkilir. Orada ola bilər o istisnalar. Çünki Avropa çərçivəsində filmlər orada elə qəbul olunur. Bir şey də var, mütləq demək lazımdır ki, bizdə bəyəm elə şeylər yoxdur. Çılpaqlığı ilə təqdim olunan həyat yoxdur. Bizdə də var. Olduğu kimi yəni. Harda var, hansı kinomuzda ki, olduğu kimi verirdilər? Yox, mən demirəm ki, kinoda, mən deyirəm həyatda. Hə. Həyatda elə hallar var ki, o var. Bunu biz deyə bilmərək ki, yoxdur. Olduğu kimi, həmin həyatda o çılpaqlığı ilə, hər bir tərəfi ilə elə filmlər var ki, çəkilir, ancaq festivala təqdim olunmaq üçün. Amma burada göstərilmək üçün deyirlər, mənim anası bacısı var. Nəsə belə bir deyim var da. Cəmaatın anası bacısı var. Yəni belə şeylər var ki, o gözləmək lazımdır. O sərhədi gözləmək lazımdır. Mən onun tərəfdarıyam. Amma onu gözləyəndə də sizin sözünün qüvvətdə o Avropaya çıxa bilmirdi həmin aktrisa. Hə, Avropaya çıxa bilmir. Avropa üçün ayrı əsərlər çəkirlər də. Filmlər çəkilir. Qısa filmlər də olsa, böyük filmlər də olsa çəkilir. Amma bəzi cəsarətli aktyorlarımız var ki, çəkilirlər. Bu sənətidir də, nə etməlidir ki? Həyatda elə deyil ki. Siz öz milli mentalitetləri əsas dəyər prinsipi kimi tutursunuz. Amma çəkilənlərə necə baxırsınız? Normal. Normal baxır. Amma onlar qınayırlar da sonra küçələrə. Qınayırlar, onlar özləri cavablarını versinlər. Türklərin bir rejissoru var, Nuri Bilge. Onun filmlərində abartılı, çılpaq səhnələr yoxdur. Amma həqiqət o qədər dərindən verilir ki, ona ehtiyac qalmır. Olduğu kimi. Sözlərlənmi, hansısa bir hekayənə, hansısa bir üstüörtülü məqamlarlanmı, aforizmlərlənmi, o hər şey çılpaqlığı ilə görünür həyat olduğu kimi. O qədər ssenari düzgün yazılır ki, aktyor oyunu o qədər düzgündür ki, rejissorun yanaşması o qədər düzgündür ki, bütün həyat olduğu kimi sənin gözünün qabağında görünür, canlanır. Aktyor seçimi, aktrisa seçimi bir rol üçün ən əsas prinsiplərdən biridir. Bəli, ən əsas prinsiplər düzgün seçim. Düzgün seçim. Gəlin tam səmimi etiraf eləyək ki, yanlış seçimlər də çox olur. Qarşılaşırıq. Sözsüz. Baxın, ən çox nələrdə görürsünüz bu yanlış seçimləri? Ən çox kinoda, seriallarda, teatrda görmürəm. Çünki teatrda qəribə bir entuziazm deyilən bir məfhumdur. O sevgi insanı vadar eləyir ki, teatrda yalan deməyəsən, yalan danışmayasan, pafosla oynamayasan, sonra olduğun kimi olasan, əsərdən çıxış eləyərək, rejissorun yanaşmasından asılı olaraq, sənin özünün münasibəti. Teatrda o falş yoxdur. Həm də ki, teatrda biraz aktyora, yenə bayaq dedim, rejissor düzgün obrazı, xarakteri ki, bu insan bunu oynaya bilər. Bu aktyor bunun öhdəsindən gələ bilər. Ona görə seçim düz edir. Amma kinoda, filmdə vizual bir tərəf var. Bəzən elə olur ki, vizuallıqla daxil uyğun gəlmir. Onda da rol alınmır. Əslində Azərbaycan seriallarına, filmlərinə baxsaq, bir 10% seriallarımız uğurludur. 90% uğursuzdur. Baxın, bu uğursuz serialların, filmlərin səbəbi nədir? Yəni? Son vaxtlar, mən sizə deyim, o dediyiniz 10%-in 50%-ə qədər qalxdığını hiss edirəm, görürəm. O da 12 seriallarda. Hələ ki, gündəlik seriallarda o keyfiyyət yoxdur. Vaxt darlığı var. Hər gün çəkilir. Hər gündə bir 14-15
17, 18, bəzən 20, 22 epizod çəkilir. Şəxsən mən gündəlik serialda çəkilirəm. Mənim öhdəmə düşür ki, mən bu günləri 14 epizodda çəkilməliyəm. Səhər epizodu çəkilir, səhər epizodu. Mən gözləməliyəm axşam, hava qaralsın, axşamı gözləməliyəm. Mən artıq yoruluram. Mən artıq bir insan olaraq gücdən düşürəm, qüvvətdən düşürəm. Əvvəlki enerjim tükənir, səhərki enerjim tükənir və mən başlayıram aktyor deyək ki, yola verməyə. Sözü əzbərləyib sadəcə söz deməyə. Biz artıq bəzən özümüzdən asılı olmayan səbəblərdən gedir söhbət. Amma filmdə və yaxud o 12 seriallıq həmin o seriallarda sənə vaxt verilir. Sən həftədə bir dəfə ekrana çıxacaqsan da, həftədə bir dəfə verilir. Daha doğrusu hər həftə bir seriya verilir. Vaxtın var. Vaxtın var. Ora daha təcrübəli operator dəvət olunur. Daha təcrübəli rejissor o işi görür. Daha təcrübəli texniki sastav, texniki heyət orada. Orada aktyor heyəti seçilməyi daha vaxt aparan, daha dərindən seçilir orada, düşünülür ki, bax bu aktrisanı, bu aktyoru bu rolə dəvət eləsəm bu öhdəsindən gələrmi? Bəli. Orada seçim artıq daha dərindən gedir, daha diqqətli gedir. Çünki vaxt var. Vaxt var istər-istəməz. Gündəlikdə nə rejissordan, nə texniki işçilərdən, nə operator, nə aktyor, nə digər həmin heyətdən böyük tələblər tələb oluna bilmir. Çünki vaxt azlığı var. Bildiniz? Mən bu planı verməliyəm. Mən bunu öhdəliyi götürmüşəm üzərimə. Mən gündə 20 epizod çəkməliyəm. Onda hansı keyfiyyətdən söhbət gedə bilər? Bir də ki, ən vacib hər bir kinoda da dediyimiz qısa seriallarda da 36 seriya olsun, 100 seriya olsun, 290 seriya olsun və yaxud 12 seriya olsun, ssenari, ən vacibi ssenari. Güclü ssenari yazan. Güclü ssenari olmalıdır. Bəzən güclü ssenarisi olmayıb, amma güclü sponsor olanlar da film çəkir də. O da vizual olaraq ola bilsin ki, yaxşı pul qoyur bu işin üzərinə. Vizual olaraq, məsəl üçün, gözəl görünür. Yaxşı ev, küçələr çəkilir. Biz məcburuq ki, az pulla ancaq divan serialları çəkək, oturaq bir evdə, oradan bayıra çıxmayaq. Çünki o birisi tərəfə çıxsaq xərcdir. Oturaq bir evdə çəkək. Onun nə effekti olacaq? Pullu, yəni ki, pul qoyulan, vəsait qoyulan seriallarda vizual olaraq qəşəng restoranlar çəkilir, qəşəng villalar çəkilir, küçələr çəkilir. İmkan var ki, maşın deməli səhnələri çəkilsin. Biz məsəl üçün mən bir qədər imkanlı ailənin xanımıyam. Evdən çıxıram, mən hansı maşına minib getməliyəm, mənim dalımca hansı bir maşın gəlməlidir. Orada biz vermirik onu, o epizodu. Amma özlüyündə yaxşı olardı. Yəni həqiqətə uyğun olardı. Biz reallığa uyğun olardı. Məsəl üçün biz səhər süfrəsi çəkirik serialda. Baxırsan eyni şey. Və yaxud günorta bunlar yemək yeyib və çay içməlidirlər. Baxırsan, yemək süfrəsi yoxdur, danışaq, biz yedik ya, indi oturaq çay içək. Bilirsiniz necə? Və tamaşaçı bu yalanı tutur. Tutur, bəli tutur. Bu yalanı tutur və bu biraz yaxşı deyil. Və biz aktyorlar, biz rejissor və yaxud operator dəridən qabıqdan çıxırıq ki, bütün bunlar maskalansın bizim oyunumuzun altında. O da çətin olur. Hə, o da çətin olur. Biz aktyorlar ümumiyyətlə görünən tərəfdir serialda, kinoda. Görünən ekran bizi görür və bizi görüb qiymətləndirir də vəziyyəti serialı, filmi. Ona görə biz dərdən qabıqdan çıxır, yorulsaq da, nə olsaq da çalışırıq ki, o işin öhdəsindən layiqincə gələk.
Niyə türk seriallarında olduğu kimi çəkilmirik? Çünki Türkiyə böyükdür axı. Böyük yerdir masштаб Böyük, olaraq təbii. və onlar bizdən daha tez başlayıblar. Onlar bu sahəni daha rahat bilirlər. Bir setdə onlarda bir 100 nəfər işləyir, bir də bizdə 9 nəfər. O bir kinoda deyilir, niyə o əjdahadan bizdə niyə yoxdur da? Bəs o 100 nəfər niyə bizdə yoxdur? Çünki yox, o qədər işsiz, boş, istedadlı, işləmək istəyən, həvəsli adamlar var ki. Həm aktyorlar, həm texniki işçilər, heyət var. Yox demək deyil. Biz universitet hər gün, hər il tələbə aktyor fakültəsindən tələbələr yəni ki, bitirirlər. Bəs onlar işlə təmin olunmamalıdır. Olunmalıdır. Bəli. İndi bəziləri başqa sahəyə gedirlər. Olub hər il, hər dəfə mənim qurtardığım illərdə də, yəni bitirdiyim ildə də aktyorlar hamısı aktyor, aktrisa olmayıblar ki. Amma elələri var ki, çox istedadlı, heyifdir ki, kənarda qalıblar. Çox istəyərdim ki, onlar işlə təmin olunsunlar. Amma bizdə teatr az, yəni rayona gedən az, rayon teatrlarına, bölgə teatrlarına getmək istəyənlər az. Hamı Bakıda qalmaq istəyir, amma hamını da teatra götürmək olmur axı. Hamını kinoda çəkmək olmur, hamını seriala dəvət etmək olmur. Bu çoxuq. Sadəcə o ərazi olaraq, Bakı balaca yerdir axı. Türkiyə, Rusiya və yaxud digər Avropa ölkələrinə nisbətən. Amma çox istedadlı xalq, çox həddindən artıq. Baxın, deyirsiniz də çox istedadlı xalqdır da. Bu istedadlar qalır kənarda. Onlar başına güzarlıq edirlər ki, rejissor kiminsə xahişi ilə aktrisanı çağırır. Mən 10 manata çəkirləmsə, onu 5 manata çəkir. Hətta onu elə olur ki, pulsuz da gəlib çəkilir. Bəli. Və mən istedad qalır kənarda. Bəli. Bu məqamlar necə qarşılaşırsınız, siz görmüsünüz? Sözsüz, əlbəttə ki. Əlbəttə olan şey niyə deyək ki, yoxdur. Elədir, var. Amma əslində onlar görünür, onlar seçilir professionallardan, həvəskarlıqları bilinir və bu kinoya da, seriala da, teatra da xələl gətirir. Və bu hamı görür bunu. Amma elələrdə var ki, lap belə aktyorluğu qurtarmayıb. Və yaxud müğənnidir, və yaxud modeldir. Gəlir zəhmətlə, istedadı var. Belə baxanda hamının istedadı var da, belə sadəcə onu çıxartmaq lazımdır üzə. Üzə çıxarmaq lazımdır. Üzə çıxartmaq lazımdır. Zəhmət, alın təri və bu işin ağırlığı, məsuliyyətini bilməlidir. Bilmir bəziləri. Deyirək, gəlim sözümü deyim, deməli keçər də. Olmur, elə deyil. Qətiyyən elə deyil. Çünki bu sənət insandan bilgi istəyir, beyin istəyir, ürək istəyir. Bu sənət mütaliə istəyir. Elə belə deyil ki. Bayaq dediyim kimi, bu sənətin ağırlığını, bu sənətin ali bir sənət olduğunu. Niyə ali deyirəm? Çünki biz müəllifin sözlərini özümüzünki edib ötürürük tamaşaçıya. Özümüzdən çıxış eləyərək, özümüz olaraq, lap özümüz olmayaraq, obrazın dilindən və bu bir mesajdır. Elə sənətlər var ki, onu məsəl üçün şair, yazıcı, dramaturq oturur sakit bir atmosferdə tək yazır. Gecə, gündüz, bağda, evində, işində onu heç kəs görmür ki. Və yaxud həkim, o da bir məsuliyyətdir. Yəni ki, müəllim, onu dar çərçivədə olan insanlar görür. Amma biz öz sözümüzü həm teatrdan, həm kinodan, həm seriallardan böyük, geniş tamaşaçı kütləsinə ötürürük. Bax, bu məsuliyyət var ki, bizim missiyamız var. Biz elə-belə səhnəyə necə gəldi, sözümüzü necə gəldi deyə bilmərik.
Bunun ağırlığını hiss eləməliyik və hər kəs, gənclər də, gələcəyini düşünən gənc, yaşlı nəsildən mütləq nəsə götürməlidir. Demirəm məndən, götürsün Hamlet Xanzadədən, götürsün Səməndər Rızayevdən, götürsün Hökümə Qurbanovadan, Səfirə İbrahimovadan, götürsün Zərnigar Ağa Kişiyevadan. Demirəm məndən. Götürürlər sizdə? Götürürlər, götürən olur. Çox az götürürlər. Götürən olur, çox az, amma ki təəssüf. Təəssüf. Çünki biz həmişə deyirik ki, o vaxt teatr var idi, o vaxt kino var idi. Deməli, o vaxtı aktyor var idi. Fikir verin, kinolardan aforizmlər kimi paylaşımlar olur. Niyə? Ona görə ki, o artıq xalqın atalar sözünə çevrilmiş bir sözlərdir. Yəni artıq qəbul olunmuş sözlərdir. O aktyor onu deyə bilibsə, o ifadə vasitəsilə deyə bilibsə, çatdıra bilibsə, düzgün deməli o xalqın Dostoyevskisidir, xalqın sərvətidir. O xalqın sərvətidirsə, artıq nəsildən nəslə keçib gələ bilibsə, hünərin var, sən də bunu elə. İndi hansı filmimiz var? Onların eyni tərəziyə qoyulası. Mən son illərin Narbağı filmini çox sevirəm. Narbağı. Orada həm mesaj var, həm aktyor oyunu var. Orada Qurban İsmayılov var. Orada səmimi, çox gözəl rol oynayıb. Qızımız bizim Azdraman aktrisası, adı yadımdan çıxdı. Yəni ki, yox demirəm, çox istedadlı insanlarımız var. İndi də sadəcə onları təqdim etmək üçün, onları o səviyyəyə qaldırmaq üçün filmlər çəkilməlidir. Baxın, təzə filmlərimizdən söz düşmüşkən, Tağıyevin həyatına bəhs edən 4 mərhələli film çəkildi. Bəli. Çox gözəl filmdir. Bəli, bəli. O alınıb, o Tağıyevdə heç yadımdan çıxdı, bəli. O alınıb, həm vizual olaraq, həm deməli Tağıyev haqqında dünyaya çıxa biləcək bir film oldu hətta. Aktyor oyunu. Orada çox cavan bir aktrisamız var bizim, Fəridə adında. Bizim Gənc Tamaşaçılar Teatrının aktrisasıdır. Çox gözəl ifadə. Niyə deməyək? Məsəl üçün bəzən elə olur ki, deyirlər ki, niyə birinin adını çəkirsiniz, o birisinin adını çəkmirsiniz və yaxud da ki, qısqanırsınız. Niyə üçün gənc olanda nə olar? Mən düşünmürəm ki, sabah o mənə hörmət edəcək, etməyəcək. O gəlib mənə çox sağ ol deyəcək buna görə, deməyəcək. Biz övladım kimi, mən teatra övladım kimi baxıram. Övladım ki mənə necə gözləmirəm ki, ondan mənə çox sağ ol desin və yaxud mənim ana borcumdur. Teatrda elə olub. Mən həmişə bir xanım aktrisamız var, cavandır, mənə deyir ki, siz teatr haqqında qəribə, fərqli bir düşüncəniz var. Siz ona doğma bir canlı kimi baxırsınız. Deyirəm, bəli, eləyəm. Deyir, bax, o görüm, o onu hiss elədi. Var, demirəm ki, yoxdur. Məsəl üçün, indi mən Fəridən adını çəkirəm, deyirəm, hə, həqiqətən oynadı. Həqiqətən adamın üstündə var. Adamın üstündə Allah var. Niçin? Gəl, sağ olsun da desə mənə sağ ol, deməsə də sağ ol, heç mən gözləmirəm də. Bu, ümumi bizim incəsənətimiz üçündür. Kinomuz üçündür, teatrımız üçündür. Ne üçün də deməyək? Qoy olsun, qoy biraz ürəklənsin, qoy öz üzərində daha çox işləsin və məsuliyyət hiss eləsin ki, həqiqətən mən bunu elədim. Və heç vaxt gərək, ola bilər ki, bu filmdə rejissorun köməkliyi ilə, rejissor faktoru həmişə üstədə, həm teatrda, həm də kinoda. Rejissor yaxşıdırsa, o nəticəsi yaxşı olur. Çünki bir də görürsən ki, bir tamaşada eyni aktyora bir rejissor bu rolu verir, digər tamaşada digər rejissor başqa bir rol verir. Bu verilən birinci rejissorun işi çox uğurludur, o birisi yox. Həmin aktyordur. Eyni aktyordur. Eyni aktyordur, fərqli rollar, fərqli rejissorlardır. Görürsən ki, burada uğur qazandı, o birisində oynaya bilmədi. Rejissor faktoru vacibdir.
Rejissorlar Kinoda düzgün da. oynada bilir sizcə ümumiyyətlə Azərbaycan? Bəli. Rejissorlar düzgün oynada bilir aktyorlara, aktrisalara. Bax, Bəziləri oynada bilir, bəziləri. Emil Quliyev oynada bilir. Emil Quliyev oynada bilir. Bəli. filmlərdə. Bilmək siz vətəndaş az. Məsəl üçün yox, mən Qulu Əsgərovda çəkildim mikrorayonda. Həm mikrorayon səhv edirəm, hə, mikrorayonda. O oynada bilir. O bilirsiniz necə? Çığırmaq, çox danışmaq rejissor məsəl üçün lazım deyil. O rolun rejim zirno deyirlər də ona. Haqqını verməkmi? Yox, yox. Onun rüşeymini deyək ki, toxumunu mənə gəldi, dedi ki, bir sözlə. Konada, mətbəxdə oturduq. Dedik ki, söhbət elədik. Hələ çəkiliş başlanmışdan qabaq Qulu Əsgərovla. Eyni zamanda Qulu Əsgərov vətəndaş A-nı da çəkmişdi. Orada yox idim. Bəli, çox yaxşı iş idi. O sonrakı mikrorayon yəni dəvət eləndə həqiqətən sevindim. Dedim ki, həm komanda yaxşı komandadır, aktyorlar. Adamın Allahı var. Gənclər də orta nəsildə, yaşlı nəsildə orada eyni səviyyədə oynadı. O şkala bildi. Çox gözəl. Hamı haqqını verdi. Çünki rejissor faktoru var idi. Keçdik mətbəxə, sakitcə mənə dedi ki, sən nəvəvi çox istəyirsən. O sənin nəvəndir. Xətrinə dəymirsən, nə istəyir eləyirsən, çünki anası yoxdur. Atası biraz zalım adamdır. Çox istə onu. Dedim, baş üstə. Çox istədim, alındı. Çox gözəl oldu həqiqətən. Mikrorayon serialı həqiqətən çox gözəl oldu. Bəli. İzləmişəm. Belə. Aktrisaların ən böyük əsas məncə vizitkart bir rol olmalıdır ki, bu rol mührün vurmalıdır. Uğurlu aktrisa anlayışı nə vaxt formalaşır? Yəni aktrisa nə vaxt uğurlu olur? Üç bacı serialı o vaxtı Soy Production'ın Oqtay rəhmətliyin proyekti idi. O serial. Onda Siyavuş Hüseyni çəkirdi. O Dadaşbalı əməliyyatı tamaşasında biz Siyavuşla məktəbli uşaqları oynayırdıq o vaxt. O vaxt. Və adı nədir? Bu çox kasıvı tamaşa idi da. Kimlər gəlmədi bu tamaşaya? Minlərlə adam gəldi, getdi, dəfələrlə oynayırdı. Çox uğurlu kasıvı tamaşa idi. Yəni o yaxşı gəlir gətirdi teatra, Gənclər Teatrına o vaxtı. Deməli Siyavuş sonra gəldi Soy Production əməkdaşı oldu, rejissor kimi çox yaxşı rejissordur və orada Xədicə obrazı var üç bacıda. Baxmısınız yəqin. O üç bacı Dilarə Əliyeva, Dilarə Əliyeva, Topuş rəhmətlik, Ülviyə və Əkbər Əlizadə ilə bəli biz ana-balanı oynayırdıq. Mən hesab eləyirəm özüm üçün çox uğurlu və mənim üçün tramplin bir şey. Yəni ki, mən deyirlər, oynadın, səhər evdən çıxdın, gördün, sən hamı tanıyır. Belə bir obraz idi. Sonra mənim həyatımda serial olaraq sizə deyim, Bir Qadın serialının çox böyük rolu oldu. Bir Qadın da gündəlik serial idi. Orada Eləman İmanova idi. Sonra Azraman aktrisası Anar Heybətov, biz ailəni oynayırdıq. Orada da mühafizəkar bir qaynana obrazı idi. Hansı ki, uşaqlarının tək başına böyüdüb və o məhəllədə, o əhatədə yaşadığı üçün uşaqlar başqa cür böyüyüblər, zəmanə uşaqları olublar. O da gücü çatmayıb onları oradan qaldırıb çıxartmağı o bataqlıqdan və çətin bir həyat keçirdir. Amma ki, elə bir insan idi ki, həyatda gülürdü, amma başını yastığa qoyanda ağlayırdı ki, mən harada səhv elədim ki, mənim uşaqlarım belə, həyatları belə dağıldı. Bilirsiniz necədir? O rol, obraz o qədər sevildi ki, hansı ki, deyim sizə mühafizəkar idi, sonra mənfi deyirləri, mənfi obraz.
Yəni müsbət bir şey yox idi onda. O qədər səhvləri var idi. O səhvlərin ucbatından uşaqlar bir araya çıxa bilmədi. Amma o qədər sevirdilər o obrazı, o qədər biz orada həqiqətən bir Azərbaycanlı ailəsini canlandırırdıq. Həyatda olduğu kimi necə var? Və nəticə etibarilə mənə qaynanalar, sonra analar bəzən zəng eləyirdilər, görürdülər, nə idi? Mən də sizə baxdım, dəyişdim. Mən o səhvləri daha eləməyəcəyəm. Nə gözəl. Nə gözəl. Bu mesaj çox gözəl, yəni. Baxın, söhbət qaynanalarına düşmüşkən də, siz ən çox filmlərdə qaynana obrazlarında görmüşük. Özü hətta bayaq müsahibədən əvvəl dediniz ki, bu qəddar qaynana obrazında. Həyatda necəsiz Zemfira xanım? Mənim də gəlinim var və mən onu öz qızım kimi sevirəm. Yəni ümumiyyətlə həyatda bürcüm balıqdır və sülhü sevən insanam. Heç kəsin qəlbinə toxunmaq istəməyən insanam. Mənim qəlbimə toxunurlarsa, daha dərin toxunan varsa, daha iz buraxıbsa, mən o adamla artıq salam əleyib kəsirəm. Amma hansı şeylər insandır da, xislətidir, bağışlayıram, keçib gedir. Bağışlayıram. Nəyə bağışlayırsınız? O da o bağışladığımı hiss eləyəndən sonra artıq bilir nədir və səhvini bilir. Səhvini görür və susandan sonra mən ona qarşı susuramsa, deməli o mənim böyüklüyümdür və mən onunla əl-qolunu bağlamış oluram. Bir də onu eləmir heç vaxt. Yəni biraz sözdən belə çıxır ki, uzun sözün qısası, elə podkastın adında olduğu kimi sükutnətlə, baxışla, sükutnətlə onu yəni ki, utandırıram. Belə çıxsın. Belə olsun. Filmlərdə elə qaynana görürsən, amma həyatda bax görür ki, tam başqa bir qaynanasınız. Tam başqa, əlbəttə. Bir pedaqoq kimi tələbələrinizə ilk nəyi öyrədirsiniz? Nəyi aşılayırsınız onlarda? Xeyirxahlığı, bir-birinə qarşı olan diqqəti, insanlığı birinci növbədə odur. Çünki evdən gələn uşaqlar hərəsi bir evdən gəlir, hərəsi bir avazla gəlir, necə deyərlər. Biz də bir uşaqdır axı. Biz də bir anayıq, biz də bir valideynik. Onu yönəltmək üçün bizim də tərbiyəmiz vacibdir o anda. Biz tək dərs vermirik ki. Hansısa bir, məsələn, biz aktyor sənətindən, məsəl üçün, keçim səhnə danışı, aktyor sənəti, söhbətlərimiz olur. Ümumiyyətlə, aktyor sənəti həyat dərsidir eyni zamanda. Bizə xarakterlərdən gedir söhbət, insan həyatından gedir söhbət. Ona görə ətraflı bu barədə danışırıq uşaqlarla. Bir-birinə olan xoş münasibəti saxlamağa çalışırıq. Bax, söhbət ondan gedir. Müəllim-tələbə münasibəti balansı saxlayır. Mütləq, o sözsüz. Müəllim-tələbə münasibətin balansı saxlamaq mütləqdir. Çünki əvvəlki kimi bizim vaxtımızda əlimiz partanın üstündə belə diqqətlə müəllimə baxırdıq, heyranlıqla. Elə bilirdik ki, o yemək yemir, nədir? İndi elə deyil axı. İndi elə deyil. İndi elə deyil də. İndi uşaqlar daha, bilirsiniz necə? Daha çox şey bilir, informasiyaları çoxdur. Məsəl üçün, mən Exupery'nin Balaca Şahzadə əsərini tamaşaya qoymuşdum. Orada Qorqud adında bir tələbəm vardı. Atası da Əlsəmid təzə rəhmətə getdi. Şairimiz çox ağıllı insan idi, yaxşı da şair idi. Onun oğlu Qorqud Cəfər, o Emil Quliyevin bir neçə filmində zətdə çəkildi. Sonra Türkiyədədir indi. Orada yaşayır. Yəni, ona təyyarəçini vermişdim. O uşaq o rolü elə oynayırdı ki, mən öz göz yaşlarımı saxlaya bilmirdim yəni də. O qədər düzgün ifadə edirdi. Tüm ilahi, vergi də insana necə olur ki, həm istedadlıdır, həm bacarıqlıdır, həm bu işi bilir. Ona deyim, bir söz deyəndə artıq başa düşür. Uşaq var ki, 100 dənə söz deyəni başa düşmür.
bir sözlə adamı hiss edir, hissiyatı güclü idi. Yəni o rolu oynayanda mən göz yaşlarımı saxlaya bilmirdim. Özümü mən də fikirləşirdim necə uğurlu olacaq mənim tamaşam, həqiqətən də uğurlu oldu. Yəni ki, indi uşaqlar biraz internet uşaqları deyirəm onlara mən. Onlar biraz çox şaxəli, çox bilirlər. Uşaq məktəbə gələndə biraz az bilməlidir ki. Məktəbdə öyrənsin. Hə, məktəbdə öyrənsin. Hazır gəlirlər elə bil. Teatrlarda səhnə arxası həmişə söz, söhbət, intriqalar olub. Amma sizin halınızı görməmişəm. Yəni çünki mən qoşulmuram. Ən əsası bizim yəqin ürəkdəndirəm ha. Gənc tamaşaçılar teatrı, milli gənc tamaşaçılar teatrında heç kəsin buna nə vaxtı var qeybətə, nə də həvəsi var. Çünki məşqlər olur saat 11-dən 2-yə qədər məsəl üçün, 2-dən də 3-dən də saat 6-ya qədər. Hərə gəlir otağında, həmin o hansı ki yığışırıq o otaqda məşqimizi eləyirik. Lazım olanda artıq tamaşa hazırlığına yaxın səhnədə məşq eləyirik və hamı gedir. Qalmır orada. Hamının çünki başqa işləri də var axı. Bilirsiniz necədir? Elə deyil ki, oturaq. Ailəsi var, sonra qayğıları var. Vaxtımız yoxdur bizim oturub qeybət eləməyə, danışmağa. Tamaşanı da oynayırıq. Bilirsiniz necə? Gənc tamaşaçılarda, uşaq tamaşalarda çoxdur axı. Çoxdur. Və o tamaşanı oynayanda biz uşaqlaşırıq. Biraz təmizlənirik, biraz saf oluruq. Bildiniz necə? Uşaqlar ən yaxşı tamaşaçılarımızdır bizim. Onların qarşısına çıxanda biz də onlar kimi oluruq. Çünki onları qane etməyə lazımdır, onları güldürməyə lazımdır, onların xoşuna gəlməliyik biz. Ona görə heç bu barədə düşünmürlər uşaqlarımız ki, oturaq, nəyisə danışaq, nədir. Hərən öz işi, gücü. Yox, əvvəl ola bilər ki, teatrlarda o şeydir, indi yox. İndi azalıb, yoxdur. Teatrlarımızın ən böyük problemi nədir ümumiyyətlə? Azərbaycan teatrlarının ən böyük problemi nədir bu dəqiqə? Mən sizə deyim, əvvəl biraz pandemiyadan əvvəl teatrda vəziyyət o qədər də qənaətbəxş deyildi də, ürək açan deyildi. Tamaşaçı az gəlirdi, teatra biraz həvəs azalmışdı, repertuar da o deyildi. Amma çox qəribədir. Bu ki, oturdular cəmaət evdə, elə biz hamımız qarışıq. O qədər darıxdıq, o qədər dəyişdi fikirlərimiz, düşüncələrimiz ki, çıxaq buradan, həbsdən çıxaq, belə haçan bitəcək. Sonra elə axın gəldi ki, teatra. Pandemiyadan sonra. Bəli, pandemiyadan sonra bu faktdır ya. Bəli. Sonra məsəl üçün gənc tamaşaçılar teatrında Mehriban Ələkbərzadə hazırladı Kod adı və Xar tamaşası. Bir tamaşa 4 saat yarım gedir. O qədər maraqlı tamaşa idi ki, vətən xainlərinin arvadları haqqında 37-ci il vətən xainləri və elə qoyulmuşdu adı. Hə, yəni 4 saat yarım sonra o tamaşa elə oynadıq, sonra qısaltdılar biraz və repertuarda o qədər maraqlı işlərimiz var ki bizim. Ona görə bu dəqiqə tamaşaçı qıtlığı yoxdur və biz də böyük məmnuniyyətlə oynayırıq tamaşalarımızı. Amma əgər tam teatra bir qədər sponsor tapılsa, sponsorluq eləyən adam tapılsa, teatrda daha texniki səviyyəsi yüksək olan tamaşalar qoyulsa əla olar. Baxırıq Avropa teatrlarına. Səhnədən su axır, qatar keçir, səhnə dəyişir, buradan təbiət təsvirləridir. Elə bir sanki indi bəzən süni intellektlə, bəzən nə ceyran cüyür qaçır o tərəfdən. Adama elə gəlir ki, bu saat hər şey üstünə gəlir. Çox inandırıcı. Biz bunu eləyə bilmirik axı. Biz boş səhnədə bəzən oynayırıq. 2 dənə stol qoy. Mənə olmur, ayıbdır valla. İndiki teatr, indiki müasir düşüncə olan teatrda belə köhnə texnika ilə
biz bitər, tamaşaları veririk. Bax o vəsait ayrılsa teatra, qəşəng işıqlar, qəşəng effektlər daha maraqlı olar axı. Zemfira xanım, sizin həyat yoldaşınız da sənət adamıdır. Bəzən sənət adamlarının evdə danışdıqları mövzu başqa mövzu olur. Sənətli qapıdan içəri girən kimi qalır çöldə. Bəli. Sizdə necədir Zemfira xanım? Bizdə də elədir. Əslində nə var teatrda qalır. Çünki evin söz söhbəti başqadır da. Uşaqlardır, özümüzük, sonra başqa işlərimiz var, başqa problemlərimiz var. Bəzən nə zaman olur elə söhbətlər tamaşa təhvil veriləndən sonra. Məsəl üçün yeni tamaşadır, təhvil verildi. Baxırıq, gəlib müzakirə eləyirik ki, bu aktyor belədir, o aktyor elədir, o tamaşa bəyənildi. Bu yaxınlarda Hacı Qara tamaşası təhvil verildi Cənnət Səlimova'nın. Çox maraqlı bir şou, bir bayram gəldik, söhbət elədik o barədə. Xoş bir söhbət belə. Həyat yoldaşınız sənət adamı olması işinizi çətinləşdirir yoxsa asanlaşdırır? Bəzən çətinləşdirir, bəzən asanlaşdırır. Onu da balanslaşdıra bilirəm də. Çünki biraz qısqanclıqlar var. Bilirsiniz, mən bəzən çox çəkilirəm, bəzən gec gəlirəm, bəzən yeməyi hazır olmur, bəzən belə olur da, ailədir. O aktyordur, amma kişi də yemək istəyir, o da vaxtında istəyir ki, xanım evdə olsun. Bu bəzən çətinlik yaradır, sözsüz ki, amma belə çalışır, aydın məsələdə qəbul eləyir hər şeyi. Zemfira xanım, belə utan soruşum. Hələ də sizi qısqanır? Yəni sizə qısqanmalar falan. Yox, bildirmir bəlkə də qısqanır, nə bilim, mən hiss eləmirəm. Ən çox hansı məqamda hiss edirsiniz? Susur. Mən onun susur və o bəzən çox ağıllı adamdır. Hiss elətdirir sözsüz ki, amma mən hiss eləyirəm, onun üstünü vurmuram, o da vurmur və keçir, hər şey gedir. Söz söhbətə səbəb olmur. Yox, da bu yaşımızda nə? Ona görə ailədə bir-birinə insan anlasın. Anlayış önəmli deyil. Mütləq anlayış, mütləq əlbəttə ki. Sözsüz, bəli. Belə Zemfira xanım, gələcəyinizə təşəkkür edirəm. Çox maraqlı bir müsahibə oldu. Həqiqətən təşəkkür edirəm gələcəyinizə. Minnətdaram. Mən də təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun.